Koronavirusun ən çox fəsad doğuran Delta ştamı tüğyan etməkdədir. Ştama son bir həftədə daha 15 ölkədə rast gəlinib. Yaponiya fövqəladə rejim tətbiq edib. Braziliyada isə koronavirusdan həyatını itirənlərin sayı 500 000-dan çoxdur. Koronavirusun digər növlərindən fərqlənən Delta ştamı son bir həftədə daha 15 ölkədə qeydə alınıb. Artıq bu növdən yoluxma hallarına 163 dövlətdə rast gəlinib. Kubada son bir gündə 9000-dən çox koronavirusa yoluxma faktı aşkarlanıb. Bu pandemiyanın başlamasından bugünə kimi Kuba ərazisində 24 saat ərzində müəyyən edilən rekord rəqəm hesab olunur. Beləliklə, respublikada koronavirusa yoluxma hallarının ümumi sayı 600000-dən çoxdur. Mütəxəssislərin fikrincə, infeksiya yoluxma halının artımı Kubanın bütün ştatlarında müşahidə olunur. Yaponiyada COVID-19-un yayılması səbəbindən tətbiq olunan fövqəladə rejim ölkənin daha 8 prefekturasını əhatə edəcək. Bu ərazilərdə fövqəladə rejim avqustun 27-sindən başlayaraq sentyabrın 12-sinə də davam edəcək. Bu müddət ərzində məhdudlaşdırıcı tədbirlər ölkənin 47 prefekturasından 21-ində tətbiq ediləcək. Cənubi Koreyada son bir gündə 2000-dən çox infeksiyaya yoluxma halı aşkarlanıb. Yoluxanların əksəriyyəti ölkə daxilində, yaşayanlar, qalanları isə xaricdən gələnlərdir. Həftənin əvvəlindən yoluxma halının kəskin artdığı müşahidə olunur. Yeni Zelandiyada 24 saat ərzində Delta ştamı 62 nəfərdə müəyyən edilib. Bütün yoluxanlar hazırda həkimlərin nəzarəti altındadır. Eyni zamanda ölkədə ciddi karantin məhdudiyyətləri davam edir. Braziliyada koronavirustan həyatını itirənlərin sayı 500000-dən çoxdur. Son bir gün ərzində isə 894 nəfər virusun qurbanı olub.